Sabahınız xeyir olsun Günay ve İlkin. Hoş gördük. Qonağımızı da salamlayırıq. Sabahınız xeyir. Biz de sizi hoş gördük. Necəsiz? Əhvalınız? Çox sağ olun. Yaxşı Ramazan ayınız mübarək. Çox sağ olun. Təşəkkür edirik. Biz de sizi təbrik edirik. Ramazan ayının başlaması münasibətlə tamaşaçıları da təbrik edirik. Allah oruc və niyyətlərinizi qəbul etsin deyirik. Nədən danışırsınız bugün? Bugün biz neden danışırız? Çok aktual bir mövzu hakkında danışacağız. Evvelce studiyamızın qonağını təqdim edək. Sonra isə verdiyimiz sualından biləcəksiniz ki, biz hansı mövzuya toxunacaq. Qonağımız Azərbaycan Melorasiya Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin rəsmisi Qulu Kərimovdur. Qulu müəllim, bir daha hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çok sağ olun. Ben de sizi salamlayıram. Fürsətdən istifadə edib hamınızı müqəddəs Ramazan bayramı başlaması münasibətilə təbrik edirəm. Allah oruzdur. Ben dualarınızı kabul etsin. Teşekkür ederim, minnettarım. Ve biz dediğimiz gibi aktual bir mesele hakkında danışacağız. 44 günlük zəfər ve Azerbaycan ordusu Azerbaycan'ın əzəli torpaqlarını işğaldan azad etdi. Ve bundan sonra ise prezidentin de dediği kimi artık hayat qayıdır həmin ərazilərə. Yeniden qurma işleri başlanır. Ve birinci növbədə kənd təsarrufatı, əkinçiliklə məşğul olunacaq insanlar üçün təbii ki su ehtiyatı, su varma problemidir. Bununla bağlı istəyirəm əvvəlcə fikirlərinizi söyləyəsiniz. Hal-hazırda hansı ərazilərdə sizin qurum tərəfindən işlər görülür? İlk öncə onu deyim ki, işğaldan azad olmuş ərazilərdə işlərin əlaqələndirilməsi məqsədi ilə Cənab Prezidentin sərəncamı ilə 24 noyabr tarixində, 2020-ci il tarixində əlaqələndirilmə mərkəzi yaradılmışdır. Bu qurumun da işçi qruplarında, şəhərsalma və ekoloji işçi qruplarında bizim cəmiyyətin nümayəndəsi də iştirak edir və orada qaldırılan məsələlərə, cəmiyyət tərəfindən görülən işlərə operativ məlumatlar verilir. Müharibə başa çatmamış, bu sahədə bizim cəmiyyət tərəfindən müvafiq tədbirlər görülməsinə başlanmışdır. Cəmiyyətdə müvafiq əmr imzalanmış və komissiya yaradılmışdır. Həmin komissiya məqsədi işğaldan azad olunmuş ərazilərdə su təmiyyələrəsiyə və su təsərrüfatı obyektlərinin inventarlaşdırılması, onların ilkin qiymətlərinin dirilməsinin aparılması, eyni zamanda təmir bərpası üçün lazım olan işlər müəyyənləşdirilərək operativ sürətdə həll edilir. Hal-hazırda dedim, işğaldan azad olunmuş Suqovşan su ambarında orada təmir işləri gedirmi? Təmir işləri ilkin qiymətləndirmə aparılmış və layihə sənədləri üzərində işlər aparılır. Minadan təmizləmə işləri qurtaran kimi o təmir bərpa işlərinə başlanacaqdır. Bununla yanaşı demək istəyirəm ki, işğaldan azad olunan kimi cəmiyyətin mütəxəssisləri həmin ərazilərdə olmuş Suqovşan su anbarında və indi kanallar dağılsa da müəyyən çətinliklər olsa da yəni ekoloji baxımdan da çətinliklər var. Bəli, ekoloji baxımdan da çətinliklər var. Kanallar həm dolmuşdur, orada suyun verilməsində çətinliklər vardır. Operativ görülmüş tədbirlər nəticəsində Tərtər, Göranboy, Bərdə və Yevlax rayonlarının illərdir su görməyən ərazilərinə suvarma suyu çatdırılmışdır. Aha, bir də ilin əvvəlində də qeyd olunmuşdu ki, Tərtər Sol Sahil kanalının və Xanarx kanalının yenidən qurulmasına başlanılacaq. İşə başlanıldı ya yox? İşə başlanılmayıb, həmin sahələrdə də texniki iqtisadlı əsaslandırma, ilkin qiymətləndirmə aparılmış və texniki tapşırıq verilmişdir. Həmin tapşırığa əsasən orada görüləcək işlərin həcmi müəyyənləşdirilmiş. Bu barədə təkliflər İqtisadiyyat Nazirliyinə və Nazirlər Kabinetinə vəsaitin ayrılması barədə təkliflər olunmuşdur. Aha, çünki biz bildiyimizə görə bu kanal vasitəsilə bir neçə, yəni rayonun əkin sahələrinin suvarılmasında köməyi var. Bəli, bəli. Sol sahil kanalı vasitəsilə qeyd etdiyim kimi Bərdə, Göranboy, Tərtər və Yevlax rayonunun 36.619 hektar əkin sahələri suvarma suyu ilə təmin edilir. Bu payızlıq əkinlər zamanı həmin ərazilərə suyun verilməsi təmin edilmişdir. Qulu müəllim, mən eyni zamanda soruşmaq istəyirəm. Ağdamda olan görüntüləri hər birimiz izləmişik. Ağdam tamamilə məhv olmuş, dağıdılmış bir şəhərə çevrilib. Və təbii ki, burada da həyatın qayıtması üçün, həyatın yenidən başlaması üçün tədbirlər görülür. Konkret olaraq Ağdamda, həmin ərazidə suvarma işlərinin görülməsi ilə bağlı sizin qurum tərəfindən hansı işlər görülür?
Ağdam rayonunda mövcud olmuş Xaçınçay su anbarı var. 23 milyon kubometr həcmində su anbarıdır ki, o da düzdür, ondan istifadə olunub, uzun illər istismar olunub, ancaq ki, heç bir əsaslı iş görülməyib. Onun yenidən bərpa olunması üçün Səhmdar Cəmiyyəti rəhbərliyi tərəfindən, onu da qeyd edeyim ki, Səhmdar Cəmiyyəti yeni təyinlənmiş rəhbərlik ilk səfəri məhz Xaçınçay su anbarına və Suqovşan su anbarına olmuşdur ki, keçən həftə orada olub və orada görüləcək işlər var, işlərin daha da sürətləndirilməsi müvafiq tapşırıqlar verilmişdir. Ətraflı danışacağıq sizinlə radio efirimizdə. Televiziya ya ortaq yayımımızı yekunlaşdırmalıyıq. Yeri gəlmişkən sarı ilə qırmızı bir-birinə çox yaraşır. Təşəkkür edirik dostlar. İlkin, sən mənə nə söz atırsan bilmirəm o sarı və qırmızı rənglərini bərabər deyərək. Mən Fənərbahçəliyəm, Səidə də Fənərbahçəlidir. 105 FM-də həmkarlarımız İlkin və Günayda, qonaqları isə Qulu Kərimov, Meliorasiya İdarəsindən və işğaldan azad olunmuş ərazilərimizdə suvarılma işləri ilə bağlı sizi məlumatlandırdılar.